Salam, hoş gördük değerli izleyicilerimiz. Gelmişik yeni videomuzda sizlere yeni bir ev təqdim etməyə. Hoş gördük herkesi, hoş gördük bütün bizi izleyenleri salamlayırıq. Bugün sizlere Şərq Bazarının yaxınlığında yerleşen Harmonia Residence'den sizi salamlayırıq. 3 otaqlı güzel bir mənzil təqdim edəcəyik sizlere. Evet, Başlayaq. başlayaq. Hardan başlayaq, Evimiz harda yekunlaşdıraq? holundan başlayaq birinci. Qeyd edək ki, holumuz genişdir, böyükdür. Burada da şkaf yığabilmeniz için yer ayrılıb. Döşəməsi stip oldu. Qəşəng ağ rəngdədir. Adamın ürəyini açır, Renkler şipşirin. mükemmeldi. Birinci Maraqlı bir ev. santral yovşağından başlayalım. İlk önce santral yovşağından başlayalım. Maraqlı bir tane santral yovşağı yığılıb. Şkafların içini aktarmağı xoşlayıram da görüm onların içinde ne var. Heç nə, Burada inanın ki, mən o işi artık görmürəm. Heç nə tapılmır heç ne çünkü. yaptı? Keçək Gel. qonaq Gel buraya. Ya Allah. otağımıza. Holdan bir başa girerik qonaq otağımıza. Keçək bir Renk qonaq tonları otağımız süper. Renk tonları var. əla. Çok En keçək. hoşladığım, en sevdiğim renk tonudur bu. Əla Ve seçimdir. burada televizor için olan divar farklıdır. Keçək alınıb məncə. Ve burada da studiya mətbəxtdir ama şişelerle bağlamaq olur. Hansı ki yemeği falan pişirende iyi qonaq otağına Böyle. keçmesin. Biz keçmeyelim önce aynı xanım çeksin. Mətbəx mebelimiz qoyulub, moykası, qaz plitəsi. Üzeri mərmərdir, mərmərlə örtülüdür. Döşəməsi stip oldu. Bence qəşəngdir. Maraqlı bir şey. Hoşuma Ve geldi. eyvanı da var. Keçek balkona. Keçək. Keçek. Bende de Mehriban, keçek. mehriban düşmənlər. Keçek. Bence izleyiciler bizim kamera arkasını görseler çok gülerler. Kompleksimizde uşaqların oynayabileceği yeri maşın saxlamaq için qətiyyən icazı verilmir. Sadəcə olarak xahiş minnət 10-15 dəqiqə biz de dayanmışıq. O biri maşınlar kimi. Həyətin özünün, yəni binanın parkovkası var, yeraltı garajım var. Özü Yani de orada çok saxlaya qəşəngdir. bilərsiz. Rezidensin özü ümumiyyətlə qəşəng rezidensdir. Kombi sistemi buradadır. Orada İstip istifa olun. için böyle kolektör orada koyulub. Gelin keçek evimizin o biri yatak otaklarına bakaq birlikte. Hala evde yekunlaşmayan işleri var. Üstü çok maraqlıydı. Gece Gel. yatak Böyle. otaklarına. Keçin. Hı? Keçin, keçin. Hay Allah. Geçti yatak otağımıza. Yatağı Duvar otağımıza kağıdı geçti. değil bu. Yok bence değil. Divar kağıdı değil. Boyadı. Boyadı. Boyadı ama geçen vurulup yani söz yok. Keyfiyetli bir boyayınız. Boya istifade oldu. Burada balkonudur. Hemen gördüğümüz yerde gardırobudur. Orada yığılacak gardırob. Burada balkonudur. Yatak otağımızın balkonu burada yerleşir. Bir tane de bunun santral yovşağı var. Düzdür. Bəli. Elədi Zamanə xanım. Elədir Rüfət bəy. Elədi. Düşünsəz olmaz. Mümkünatsızdı. Mümkünatsızdı. Mən didişməliyəm. Böyükdür bu santral yovşağı. Lok büyük. Ümumiyyətlə, evimizdə keyfiyyətli tikinti məhsullarından istifadə olunub. Məncə baxan kimi bilinir. Yəni, Böyle. təmiri falan hamısı keyfiyyətlə olunub. Santexnik işləridir. Ölçüm eliydi Fərqi. adam her şeyi düşünüp burada da bir ikinci otağımız bu da hayata bakır burada gardırop yeri burada hayata bakan tarafı bu da Şırlıdır. pencerede balkon yok bu Şırlıdır pencerede ama qəşəng. ümumiyyətlə Evde kombi sistemidir. Burada ümumiyyətlə ev tam ışıkladı yani bana radiatorlar. perdeler de var, ışığı da var, Perdeler de var. kapıları da var. Allah alana satana herkese Xeyir hayırlı uğurlu versin. eylesin. Amin. Biz getirdik, gösterdik. Bu arada qeyd eləyək ki, evimizin ümumi sahəsi 130 kvadratdır, 131 kvadratdır. Daha doğrusu kutusada olan, çıxarışda olan 131 kvadratdır. Təbii ki, bütün izleyicilerimiz, bütün ev alanlar bilirlər ki, burada balkonlar daxil deyil. Hol daxil deyil bu kvadrata. Təbii ki, evin kvadratı daha böyük.
Qiyməti 365 min manatdır, dəyərli izləyicilərimiz. Nə yaxşıdır qiyməti? Qiymət də qəşəngdir. Bu arada mən bilmirəm. 365 min manatdır. Təbii ki, real alıcılarımıza endirim olmadı. Niyə mən sözümü ağırlayırsınız? İndi daha şey davam edin, sağollaşın gedin. Sağollaşaq da məncə şeyi qeyd elədik. Bizi izləməyi və kanalımıza abunə olmağı unutmayın. Rüfət bəy demiş, like edin, comment yazın. Gedək bizdə növbəti evimizi çəkək. Gedək. İstədik getməmiş, düz evdə sağollaşdıq, amma dedik sizə həyətimizi də belə yaxından çəkək, göstərək. Bura rezidensimizin həyətidir. Burada futbol oynamaq üçün, oyun oynamaq üçün yeri də var qəşəng, uşaqlar üçün belə ayrıca bir yeri var oturmağa. Ümumiyyətlə, məncə çox səliqəli bir rezidensdir. Maşın saxlamağa icazə verməmələr çox yaxşı bir şeydir. Çünki uşaqlar rahatlıqla oynaya bilir, yəni onu bizim məhəllədən bilirəm. Yəni, çox sıxlıq olur onda. Qəşəng binadır, xoşuma gəldi. Gedək, gedək, davam edək.